Zilhiccə ayının orucu haqqında gəlin ilk öncə Zilhiccə orucu haqqında danışaq. Zilhiccə ayının orucu, yəni 9 gün oruc nəzərdə tutulur. İlk 9 gün. Əsasən bundan gedir söhbət burada. Çünki başqa günlərdə də tutmaq olar, ayrı belə deyək, hər ay tutulan oruclar kimi və s. Yəni bu istənilən vaxtda tutula bilər, amma burada hal-hazırdakı məsələ nədir? 9 günün orucu. Bu haqda ümumi bir hədis var, hardakı Allah Rəsulü sallallahu əleyhi və səlləm buyurur ki, ən əfsəl günlərdir, Allaha ən sevimli günlərdir. Burada bu günlərdə zikri çoxaldın, təhlili, təmhidi çoxaldın və bu günlər Allaha ən sevimli günlər olduğu üçün burada ibadəti artırırsınız, xeyir əməlləri artırırsınız və oruc da xeyir əməllərdəndir. Bu ümumi bir dəlil. Həmçinin hədis var ki, Ayşə radiyallahu anhə deyir ki, Allah Rəsulü tutmayıb bu günləri, 9 günün, yəni orucunu tutmayıb. Amma başqa bir hədis də var ki, orada deyir, bəzi Peyğəmbərin zövcələrindən də varid olub ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem 9 günün orucunu tutardı. İndi bizdə 2 hədis var, biri 3 hədis. Biri ümumi fəzilətə dəlalət edən hədis, bir nəfi, yəni tutmayıb deyilən hədis, bir də var ki, tutub. Burada hansını götürürük? Ümumi, yəni fəzilətə dair olan hədisi götürürük ki, yəni, bu xeyir əməlləri artırmaq həmçinin oruc da xeyir əməldir və həmçinin isbat eləyənin sözü daha öndə götürülür, çünki başqa zövcələrindən gələn o isbatdır və isbat eləyənin sözü öndə götürülür. Yəni tutub deyənin sözü, orucu tutub deyən sözlər öndədir, götürülür. Ona görə bu əməl, oruç tutmaq müstəhəb əməldir. İndi bir qadın heyz olubsa, tuta bilməyibsə, sonradan onun qəzalarını tuta bilər, yox. Çünki artıq o günlər keçdi. O 9 günün xüsusi o fəzilət olan məqam ki, harada ki, oruç tutmaq istəyir, 9 gün keçdi, o bir günlər tutsa, həmin o 9 gündə tutduğu kimi deyil, xeyr, yox. Çünki artıq vaxt keçdi, həmin vaxta gəlib o fəzilət. Ayrı günlərdə tutar, amma niyyətinə görə bəli. Ayrı günlərdə tutsun, ayrı belə deyək ki, hər ayın 3 günündən oruç tutmaq və ya birinci, dördüncü gün orucu, bu heç problem yox. Amma bu 9 günün fəzilətini qazanmaq üçün niyyətinə görə bəli, inşallah ki, savab qazanır. Çünki insan bir niyyət eləyər, müsəlman bir niyyət eləyər və onu edə bilməzsə, niyyətinə görə ona savab var. Və həmçinin bir başqa bir hədisdə Allah Rəsulü sallallahu aleyhi ve sellem deyir, yəni ümumən hədisin məzmunu, mənası budur ki, davamiyyətli bir insan bir əməl işləyir, sonra ona xəstəlik üz vura bilər və ya səfərdə ola bilər və o əməli işləyə bilməzsə, ona o əməli etdiyinin əcri yazılır. Adam misal olaraq gecə namazına duran adamdır və sonra xəstələndi, qalxa bilmədi. Amma davamiyyətli sürəcə bu əməli etdiyi üçün qalxa bilmədiyi günlərdə də ona savab vardır.